İntellektual oyunun seçimi mərhələsi üzrə yarışlar Bakı, Quba, Şəki, Şəmkir, Ağcabədi, Masallı və Göyçədə təşkil olunub. Ümumilikdə 77 komanda iştirak edib. 616 nəfər gənc Ulu Öndər Heydər Əliyevin həyatı və fəaliyyəti, 30 illik Yeni Azərbaycan Partiyasının tarixi, Azərbaycanın 44 günlük vətən müharibəsindəki qələbəsi və eyni zamanda ölkəmizin həyatında mühüm rol oynayan hadisələrlə bağlı sualları cavablandırdılar. 1997-ci ildə bağlanış mərasimində Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budağov vurğuladı ki, zəfər günü ərəfəsində belə bir tədbirin keçirilməsi xüsusi əhəmiyyət daşıyır. Gənclərimiz hər meydanda olduğu kimi bilik yarışmasında da bacarıqlarını nümayiş etdirirlər. Yeni Azərbaycan Partiyasının sıralarında intellektual gənclər ordusunun olması çox sevindiricidir. Hər qrup üzrə 3 qalib, ümumilikdə 21 komanda final mərhələsində 1-ci, 3-cü yerlər üzrə mübarizə aparmaq haqqı qazanıblar. Qalib komandalara təqdim olunan medallar dünyada yeganə nüsxədir və bu yarış üçün xüsusi hazırlanıb. Bu yarışın fərqli olması oydu ki, suallar hamısı milli tematika idi. Ona görə ölkəmizin tarixini olsun, indiki dövrünü olsun, hamısını çox yaxşı bilmək lazım idi. Təbii ki, komandamızda da çoxlu versiyalar olurdu. Onun məsuliyyəti də çox versiya olanda daha bir az çətindir ki, versiyalar arasından düzgün olanı seçmək lazımdır. Çox sevincliyəm ki, bu güclü rəqabətin arasından komandamızı birinci yerdə qalib kimi sonlandıra bildiyi yarışı. İkili variantlarımız olurdu. Məsəl üçün bir dənə sualımız, bir sualımız düşdü ki, Vaqif türbəsi ilə bağlı sualda Səməd Vurğunu da qeyd etmişdilər, Ələsgər Ələkbərovu da. Biz orada Şuşa versiyamız var idi suala, amma Qazaq da versiyamız var idi. Çünki bildiyimiz üçün Vaqif Qazaqlıdır, amma Şuşada daha çox məşhurluq qazanıb. O sualı Qazaq cavabı yazmışdı, cavab Şuşa çıxmışdı. Tədbirdə birinci, ikinci, üçüncü yerləri tutan Səbail, Şirvan, Nərmanov komandalarının oyunçuları müvafiq diplomlar, medallar və xatirə hədiyələri ilə qalib komanda isə əlavə olaraq kubokla təltif olundu. Ən çətin sonuncu tur idi, üçüncü tur. Orada çətin suallara daha çox rast gəldi. İkinci tur getdi ya daha da çətinləşməyə başladı. İkinci turdan etibarən ən çətin tur üçüncü tur idi. Təəssüratlarımız təbii ki, xoşdur. İntellektual oyun dövlət himnimizin səsləndirilməsi ilə başa çatdı. Nuray Mustafa, Nuran Ələkbərli, Namiq Hüseynov, İTV Xəbər.